Kyokumari nevral amiotrofiyası. Bu nevral amiotrofiya irsən keçməsi, xroniki, ləh gedişli zədələnmələrin əsasən simmetrik olması ilə xarakterizə olunur. Xəstəlik əsasən autosom dominant, bəzi hallarda autosom resesiv, çox nadir hallarda X-ə bağlı dominant və ya X-ə bağlı resesiv yolla irsən ötürülür. Xəstəliyin rast gəlmə tezliyi 2500 ilə 4000 uşaq arasında bir nəfər təsadüf edilir. Xəstəliyin klinik şəkilinə gəldikdə, əsasən fiziki yorğunluq, somatik və soyuqlama xəstəliklərlə əlaqədar olaraq ilkin olaraq biruzə verir. Prosesi ilk öncə aşağı ətraf əzəllərindən incik qrup əzəlləri prosesə cəlb olunur və zəiflik hiss olunur. Proses şiddətləndikdə bu zəiflik artır, əzəllərdə ağrılar müşahidə olunur, ayaq və baldır əzəllərinin atrofiyası müşahidə olunur, ayaq tağı dərinləşmiş olur, gəzərkən ayaqlar çevrilmiş şəkili alır. Proses şiddətləndikcə yuxarı ətraf əzəlləri də prosesə cəlb oluna bilir. Bundan sonra daha da gecikmiş hallarda görmə siniri diskinin atrofiyası, bəbək refleksinin itməsi, eşitmə və qoxu funksiyalarının pozulması da müşahidə olunur. Xəstəliyin diaqnostikasına gəldikdə ilk öncə elektromiografiya üsulundan istifadə etməklə diaqnoz qoyulur. Daha dəqiq diaqnozu genetik analizlə qoyulur ki, belə ki, genetik analiz Fetal Mərkəz Enes Genetik Klinikasının müasir aparatlarla təchiz olunmuş laboratoriyasının molekulyar genetika şöbəsində aparılır. Genetik analiz zamanı 17P11 xromosomundakı periferik miyelin zülalının genindəki duplikasiyasına əsasən qoyulur. Müalicəsi simptomatikdir, həyati vacib funksiyalarının saxlanılmasını yönündə aparılır.